Bakının müxtəlif ünvanlarında qeydə alınan yol qəzalarında avtomobillər yararsız hala düşüb. Şərkində işləyən əməkdaşımız Anar Qafarov zəncirvari qəzanı işıqlandırıb. Gecə saatlarında paytaxtın Nəsimi rayonunda 5 maşın toqquşması ilə nəticələnən qəza baş verib. Avtoqəza zamanı Mirzə Qaliyev küçəsi ilə hərəkət edərkən Toyota markalı minik maşını yolun sağ tərəfi ilə hərəkət edən Mercedes markalı minik maşını vurub. Daha sonra Mercedes markalı minik maşını prospektin sağında dayanan BMW və Hyundai markalı minik maşınlarına çırpılıb. Toyota markalı avtomobilin sürəti yüksək olduğundan bundan sonra idarə etməyə itirən sürücü yolun sol tərəfindəki dəmir ara kəsməni qıraraq Şəmsi Bədəlbəyli küçəsinə geçib. Bu dəfə Toyota'nın zərbəsinə tuş gələn isə başqa bir Mercedes markanın minik maşını olub. Hadisə zamanı xəsarət alan olmayıb. Ətrafda olan şahidlərin sözlərinə görə qəzanı törədən Toyota'nın sürücüsü hadisə zamanı sərxoş vəziyyətdə olub. Yuxarı hissəyə mən çıxdım. Mercedes Prados maşının sürücüsü sərxoş halıydı. Sonra onu mən görmədim, yoxa çıxdı. Hasılın sonra qəzaya səbəb olan sürücü avtomaşın dövlət qeydiyyat nişanlarını da açaraq ərazidən uzaqlaşdığından onun mövqeyini öyrənə bilmədi. Qəza zamanı yarası alıb üçün avtomobillər evakuatorlar vasitəsilə cərimə dayanacağına aparılıb. Hadisə yerində olan Bakı Şəhər Dövlət Yol Polis İdarəsinin əməkdaşları isə ərazidə araşdırma aparıblar. Hazırda qəzanı törədən sürücünün şəxsiyyətinin müəyyən edilməsi istiqamətində axtarışlar davam edir.